vəzifəmdən, fəaliyyətimin istiqamətindən asılı olmayaraq, mən həyatda sadə prinsiplərə arxalanmışam. Çalışmışam, heç zaman unutmayım ki, vicdan və layaqət, mərhəmət və xoş niyyət, ədalət və qarşılıqlı hörmət Tanrının insana verdiyi ən ali, ən gözəl xüsusiyyətlərdir. Sən, ey ana yurdun qeyrətli qızı, vətən göylərinin parlaq ulduzu, məramın ucadır, qəlbin imanlı, dilin dualıdır, əlin quranlı. Bu xalqın, millətin anası oldun, dərdinə, oduna yanası oldun. Cənnət müjdəsidir, mehriban adın. Amalı, əməli, mübarək qadın. Dillərdə əzbərdir şanın şöhrətin. Mələk timsallıdır gül təbiyyətin. Ey müqəddəs ana, ilahə qadın, bəşərə örnəkdir elmin savadın. El sənə qəlbində sevgi bəsləyir. Hər zaman, hər yerdə səni səsləyir. Səndən səxavətdir, məndən söyləmək. Atdığın hər qədəm səadət demək. Xalqa ilham verir ilhamlı günlər. Sizə alqış deyir milyonlar, minlər. Tale bu torpağa nə xoş can yazıb, nə xoş bəxtimizə mehriban yazıb. Millətə işıqlı yoldur məsləkin, adın. Ey müqəddəs ana, mübarək qadın.